Yunanı istəyən xəstələr arasında bir çox hallarda rahatsa yemək qəbulləyən, amma kökələ bilməyən, yəni özünü çox yeniyini düşünən, amma kökələ bilməyən xəstələr də rast gəlinir. Bunlar müxtəlif səbəblərdən ola bilər. Birinci növbədə burada stres rol oynayır. Adətən stresli xəstələr yetərli qədər yemək yeyə bilmir, buna görə də arıq ola bilirlər. İkincisi burada yuxusuzluq burada bir rol oynaya bilər. Üçüncüsü bəzi xəstəliklər burada səbəbkar ola bilər. Bəzi qan xəstəlikləri, bəzi bağırsaq xəstəlikləri, bəzi endokrin xəstəliklər insanların seksinin defisində rol oynamış ola bilər. Hərəkətlilik də burada rol oynamış olur. Çünki xəstələr bəzən düşünür ki, əslində normal hərəkət edir, amma bəziləri normaldan artıq hərəkət edən və yaxud da çox hərəkətli işdə çalışdıqları üçün və yaxud da mərtəbə qalxıb düşdükləri üçün iş zamanı bu hallarda yaşanmış ola bilər. Ona görə də belə hallarda əgər insanlarda ciddi şəkildə çəki əksikliyi varsa və bu onları narahat edirsə, həkimə müraciət edilməsi məsləhətdir. Biz isə səbəblərini dəqiqləşdirərək və lazımsa uyğun müalicələr və uyğun qidalanma proqramı təyin edərək vəziyyəti yoluna qoymuş oluruq.